Rəşad, mənə bir şey maraqlıdır. Bu maşın hibrid maşın ola bilər, avtomobil? Səhətə, bu heç maşın ola bilmir. O ki, qaldı hibrid maşın olsun. Varlı deyirsən, bir eksponatdır. Bu, bəli, çox gözəl bir retro kolleksiyadır. Bunun uzun müddət məsafə qət etməsi mənə sözün açıq o qədər də real gəlmir. Amma real olan odur ki, hibrid maşınları artıq uzun müddətli məsafəni, yəni daha çox məsafə qət edə bilir və bu həm də ekoloji baxımından haradasa sağlam nəqliyyat vasitəsi hesab olunur. Çünki yanacaqla yanaşı, eyni zamanda hərəkətdə olarkən də enerji toplayır və bu enerjini sərf etməmsə 50 kilometrə qədər sərf edə bilir. Ondan sonra yenidən yanacaq köməyinə çatır. Daha ətraflı sujetdə bundan lap çox ətraflı isə şahid məlumat verəcək. Hörmətli avtomobil sevərlər, bu dəfəki rubrikamızda sizə hibrid avtomobillərinin işləmə mexanizmindən danışacağıq. Bu haqda da bizə daimi ekspert Elgün Xıdrov məlumat verəcək. Elgün, xoş gördük. Xoş gördük. Necəsiz? Çox sağ olun, yaxşı. Və buyur, hibrid avtomobillər haqqında məlumat verəcək. Hibrid avtomobillər bütün dünyada hal-hazırda çox aktualdır və bu avtomobillər elektromobillərə hardasa keçid üçün nəzərdə tutulub. Hibrid avtomobillərin üstünlüyü çoxdur, həm yanacaq sərfiyyatına qənaət baxımından, həm ekologiyanın qorunması baxımından. Mən tövsiyə edərdim ki, hibrid avtomobil almaq istəyən şəxslər mümkün qədər ilini yeni alsınlar, çünki bu batareyaların resursu var. İli çox köhnə avtomobil və ili çox əvvəlki illərə aid olan batareyalar alınsa, daha sonra müəyyən xərclərə düşə bilərlər. Sürücülərin əksəriyyəti hibrid avtomobillərinin üstünlükləri və işləmə mexanizmi haqqında kifayət qədər məlumata malik deyil. Bu tip avtomobillərdə əsas mühərrikin yanında köməkçi, enerjini hərəkətdən yığan elektrik mühərriki yerləşir. Hər dəfə əyləcə basdıqda təkərlər vasitəsilə enerji toplanır, mühərrikin yanında, avtomobilin alt hissəsində arxa oturacaq tərəfdə yerləşən akkumulyatorlara ötürülür, hərəkət zamanı ondan istifadə edilir. Hibrid avtomobillərin daxili yanma mühərriki həmişə işə düşmür. Məsələn, siz əgər hibrid avtomobili əyləşsəz, onu işə salsaz, xüsusi şəraitlər nəzərə alınmasa, daxili yanma mühərriki işə düşmür. Orada yalnız elektrik mühərriki artıq aktiv olur və siz akselerasiyanı, yəni qaz pedalını sıxsaz, elektrik bataryalarının, elektrik mühərrikinin hesabına avtomobil hərəkətə başlayacaq. Ekspertlərin sözlərinə görə hibrid avtomobillərinə texniki qulluq ucuz başa gəlir. Bu, həm yanacağa, həm də mühərrikin yağına qənaət deməkdir. Əvvəllər ölkəmizdə hibridlərin rəsmi servisi xidməti tam fəaliyyət göstərmirdi. Həm ehtiyat hissəsi, həm də peşəkar usta məsələlərində ciddi problem müşahidə olunurdu. 6 ayda avtomobil idarə edirəm. Alanda ancaq özüm məlumatda olduğum üçün, çox araşdırdığım üçün, özümü sığortalamaq üçün hibrid sistemini, batareykalarını təmizlətdirmişdim. Orada oksidləşmə baş verə bilər. Qalan heç bir yəni, avtomobil üçün xərcim çıxmayıb indiyə qədər. Ancaq yanacaq, yağ dəyişmə. Hazırda Azərbaycanda bütün ehtiyat hissələri əldə edə biləcəyiniz kifayət qədər hibrid avtomobil servis xidməti mövcuddur. Rəsmi servislər bu avtomobillərin keyfiyyətinə, təmirinə tam zəmanət verir.